Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Ses Alamraç kanalı sizə 4 geniş otaqlı bir ev təklif edir. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev nəsib eləsin. Buyurun, baxın, sona qədər izləməyi unutmayın ki, reklamın sonunda sizə əlavə evlər təqdim olunacaq. Bəyənməyi unutmayın ki, evi olmayıb, ev almaq istəyənlər evləri rahat görə bilsin. Abunə olmağı unutmayın ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Hörmətli izləyicilər, ev, yəni bu evdə məktəbə yaxın olan ərazidə yerləşir. 92-170 marşrutlarından 250-300 metr məsafədə yerləşir. Evin rəngi ev yəsi tərəfindən vurulub veriləcək. Hansı rəngi seçsəniz vurulub veriləcək. Bax, burada aşağıda əlavə köməkçi otaqları var. Hündürlüyü 3 metr olan bir köməkçi otaqlardır. Bax, aşağıda bütün otaqlar köməkçi otaqlardır. 2 mərtəbə paşdışdı, 2 mərtəbəli bir evdir. Aşağıda da pəncərələri qoyulub, hazırdır. İndi qalxırız yuxarı mərtəbəyə. Evdə yüngülvari xərclər qalıb, demək olar qurtarmaq üzrədir. Bax, bura həyətiyyənin sahəsidir. Haradasa 3-4 maşınlıq həyəti var, təxmini kvadratına, yəni ərazini deyirəm. Bir sotdan çox həyəti olar. Bax, burada girən kimi geniş bir dəhliz hissəsidir. Dəhlizin eni 2.50-2.60-3 metr olar təxmini. Yenə deyirəm, maksimum 3 metrə kimi eni var. Buradan sağ tərəfdə geniş bir zaldır, 4 metrənin 6.50-7 metrə bir zalıdır. Ev 4 otaqdan ibarətdir. Geniş otaqlardır. Qeyd elədim ki, məktəbə yaxındır. Bax, burada bir uşaq otağıdır. Hörmətli izləyicilər, yəni burada bir polu qalıb, bir qapılar qalıb, yəni özünüz də qapıları özünüz seçə bilərsiniz. Yəni qiymət fərqində dəyişiklik eləmək olar. Bax, burada solda bir geniş bir mətbəxtdir, 20 kvadratlı bir mətbəxtdir. Çox geniş mətbəxi var. Fərqli bir evdir. Burada yenə də bir geniş bir 15-16 kvadratlı bir yataq otağıdır. Bir yataq otağı da buradadır. Burada da təxmini 16-20 kvadrat olan təxmini kvadratlar deyirəm yenə. Çox az fərq eləyər. Qeyd elədim kimi kombi sistemlər çəkilib, polların yonulmağı qalıb. Dərinin sonunda da burada bir sanuzeldir. Yəni hamamla sanitar qovşağı bir yerdədir. Təmiri vəziyyətdədir. Aksesuarları EBS tərəfindən quraşdırılıb veriləcək. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin. Allah bütün ev olmayanlara Allah ev qismət eləsin.